videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Xəbər verdiyimiz kimi, müğənni Şəbnəm Tovuzlu təhlükəsizlik kəmərindən istifadə etməyərək avtomobil idarə edib. İfaçı avtomobili idarə edərkən polis maşınının yaxınlığından keçib. O, polis əməkdaşlarına da əhəmiyyət verməyib. Publika az xəbər verir ki, məsələ ilə bağlı manşet azı açıqlamasında Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əsgərli bildirib ki, yayılan görüntülərlə bağlı qanuni tədbir görüləcək. Stat. İnzibati Xətalar Məcəlləsinin 329.1 maddəsi ilə təhlükəsizlik kəmərindən istifadə etməyən sürücülər 40 manat cərimə olunurlar. O görüntü əsasdır ki, həmin şəxs inzibati məsuliyyətə cəlb olunsun. Görüntü varsa onun barəsində birmənalı olaraq tədbir görüləcək. Çünki artıq inzibati xəta tərkibli əmələ sübuta yetirilən real fakt var. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.